Kənd Təsərrüfatı Nazirliyinin Bərdə Regional Ağdam Agrolizing Bölməsi ərazidə 2016-cı ildən fəaliyyət göstərir. Bölmənin kənd təsərrüfatı işçilərinə, fermerlərə göstərdiyi kömək və qayğı əvəzsizdir. Belə ki, idarə yarandığı gündən bugünədək rayon fermerlərinə, cəbhə bölgəsində çalışan, məhsul bolluğu yaradan insanlara yardım və köməyini əsirgəməyib. Onların yetişdirdiyi məhsulları vaxtında və itkisiz əldə etmələrinə səbəbkar olub. İstər əkin, istər mala, səpin, biçmə texnika və gübrə təminatı və s. işlərdə fermerlərin yardımcısı olan agroservis hazırda da öz köməkliyini əməkçilərdən əsirgəmir, əlindən gələni edir. Taxıl biçinini uğurla başa çatdıran agroservisçilər hazırda qarşıdan gələn pambıq yığımına hazırlaşır. Belə ki, mövcud texnikalara baxış keçirilir, cari təmir işləri aparılır, texnikalar hazır vəziyyətə gətirilir. İdarənin mülkiyyətində 17 taxıl biçən, 4 pambıq yığan, 10 traktor, 6 lapet, qarğıdalı səpən və 5000 ton ambar tutumu olan gübrə ehtiyatı var ki, onlar da güzəşli şərtlərlə fermerlərə satılır. Bizim Ağdam rayonu olaraq cəbhə bölgəsində olan taxıl biçinini biz içsiz biçmişik. 560 ton gübrə gəlmişdi bugünə qədər. 548 ton gübrə fermerlərə təhvil verilmişdi. Biz Ağdamlı fermerlər Ağdam rayonu tərəfindən prezidentimizə minnətdarıq. Çox sağ olsun. Bizim Ağdam rayonu çox yaxından qayğı göstərir. Biz təşəkkür edirik cənab prezidentə. İdarə işçilərinin qarşıya qoyduğu vəzifə bütün qüvvələri səfərbər etməklə cəbhə bölgəsi olan Ağdam rayonunda əkin və biçinlərin yığılmasının vaxtında başa çatdırmaq, prezident İlham Əliyevin qarşıya qoyduğu vəzifələrin öhdəsindən layiqincə gəlməkdir.